Kərbəlada olanlar bilir, Yezidin qoşunu ilə İmam Hüseynin qoşunun arasında, xüsusilə Telli Zeynəbiyi nəzərdə tutsaq, 200 metr, 150 metr fasilə var. Yəni, 150 metrə o tərəfdə Yezidin qoşunu dururdu, 150 metr bu tərəfdə İmam Hüseynin qoşunu dururdu. İkisində də namaz vaxtı olurdu. Bilirsiniz də, çatar çatmaz Kərbəlada savaş olmadı ki, orada bir neçə gün davam etdi. Burada bir dənə xahiş edirəm, çox diqqət edin bu nöqtəyə. Firqəsindən asılı olmayaraq, məzhəbindən asılı olmayaraq, təşəhhüd və ya ət-təhiyyət deyilən yerdə bu kəlmə var. Allahümmə səllə alə Muhammed və Ali Muhammed və Ali və ailəsinə Muhammed. Və yaxud ət-təhiyyət yerində Allahümmə səllə alə Muhammed və alə Ali Muhammed. Eynidir, sadəcə bir dənə ələ orada artıqdır. Yəni, bu nə deməkdir? Ona gəlmək istəyirəm. O tərəfdə Yezidin qoşunu namazda dururdu və namaza başlayırdılar. Ət-təhiyyətə çatanda nə deyirdilər? Allahım, salam və salavat göndər Həzrəti Muhammədə və onun ailəsinə, yəni nə? 150 metr məndən anırda başını kəsmək üçün gəldiyim kəsə. Nöqtəyə diqqət elədinizmi? Salam deyirdi namazda, salavat deyirdi və ali demək məcburiyyətində, çünki namazın hökmü budur. Ət-təhiyyətin qanunu budur, təşəhhüdün qanunu budur. Elə ki namazı qutardı, qalxdı gəldi, həmən 5 dəqiqə qabaq salavat dediyi Həzrət Hüseyni öldürdü.